Bu şubranı. Bu əsil pizzadır. Şam yeməyində pizza yiyək. İndi gəlçək. Gözdən belə. Gözdə. Pizza. İndi gəl bunu asayım. Belə gözəl. Aaa, pizza aldılar. Bu balaca pizzadır. Balaca şirin pizza. Jelibonlardan. Biz de sizi anlattık. Bu jelibonlu pizzadır. Ve gel bunu da el açalım. Çok tatlı görünüyor. Balaca kısakları var da. Bunu açalım. Yiyek pizzamızı. Aa, buna bakın. Çok şirindi. Şirin pizza. Bakın. Üstündə hələ yumurtası da vardı ortasında. Çox gözəldi dostlar. Bunu al. İndi biz bunun pakovkasını da açaq burada. Çox gözəl pizzadır. Dadından doymaq olmur. Çox gözəl pizzamız olacaq. Sən onun klonkasını aç. İndi yemək səbirsizdir. Baxın, klonkasını açdı. Bunu indi belə dilim dilim götürəcəyik. Qıraqlarında da balaca balaca bananları var. Bir dəqiqə, bir dilim götürək. Mən bir dənəsini yiyeyim, baxın, görüm nə dadır. Bu üstündəki şey... Göbələkdir. Göbələkdir. Çatından çaylaq olmur. Bu bizim pizzamızdır. Keçək o bir sabırıcı buraya. Olanı da dadına baxaq. Bunu qoyaq bura. Gördüyümüz kimi dostlar keçən videoda burada. Bütün mənim onu yeyib qutarmışdı. İndi biz özümüzə 200 dəfə təzə aldıq. Həm də çox aldıq belə. 4 dənə. Mən ikisini götürürəm. İndi gəlin açaq yey. Mən ışmaqdım. İyisi, çox gözəldir. Fərdin sevdiyi abuzuburlar. Yeni ilə rəqdamı Fərd abuzuburiyyə. Çöbək, içi çiyələkdir. Bir də ki, krem dadı belə. Fərd yesin, mən də o misiləri tökəm. Burada çox-çox şeylər var. Mən istəyirəm. Mən də peçeyni asıcam belə, ozmanı, yumuru peçeyniləri. Mən də asıram. Gəl sənə köməyəyim. Bunlar çox daxtı olur, bax bu. Biz bunu təşdik. Mən onu tökməm, bir də qalab. Beni yiyəm. Bunlar. Hazırdır. İndi dadına baxaq. Babayı yükməyə çox abur çubuğu var ya. Mən üçünü də yedim. İndi M5-imizi yedim. M5 Fərdinə sevimlisi. Yenidən bizə M&S-imizə təşirir. M&S-lər mən görsədir. Rəng bərək, yaşıl, qırmızı, sarı, qəfəy, mavi, narıncı. İki sandıqlıdır. Mən də yaşıl yiyək. İndi çoxdan çox yiyək. İndi isə fondüt yiyəcəm. Mən öz fondütünü yiyəcəm, öz moda. Fəlik də öz aldığını. İndi bunları yiyək. Mən köməkləri yaxan açmaqda. Yaxşı. Mən köməkləri də açmaqda. Və biz sizə pomidorları göstərək. Üstündə balaca-balaca M&S-lər vardı, laf balaca. Al sənə. Və mən pomidorları yiyək. Mən də öz pomidorları açacaq. Üstündə qızım. Su çox qalaqlıcaq. Qulağın yanında çay içməsə olmaz.
Anam bayram yerdi. Çok hoşladım. Bunu da alsam. Gülsar ne? Bunu. İçin... Alice bunu için şakalar kadar. Bunu sonra içmezse özde limonlu saracağım. Limonlu atar. Benim koptuğumdan üstte canım eğildi. Şimdi de hoş beş vaflimizi açalım. Benim koptuğum hoş beş vaflimi. Bunun içi şakalatla kakostu. Serehlisi de vardı ama bir almadı. Ben size böyle göstereyim. Çok tatlı da. Ben aslında bunları yememiştim. Böyle diyor. Ve bunu İndiyse, kutardım ben indiyse derim. Biz sizlerle sağollaşırız. Çayımızı da içtik. Sizlerle gelen videolara da sağ olun. Like atmağız.